Aslan, ilk öncə izləyicilərimizə özün haqqında məlumat ver. Hər kəs salamlayıram. İlk öncə özümü təqdim etmək istəyirəm. Şəmkir Alpaqut filialının sədri, 1-ci sankara kəmər sahibi Yarğan Aslan Cəfərov. Aslan, bu arxa planında gördüyümüz bu şəkildə Alpaqut döyüş sənəti nədir? Yəni, onun haqqında məlumat verərdiniz. Alpaqut duran döyüş sənəti qədim türklərin adət ənənələri, geyim qaydaları, terminologiyası üzərində qurulmuş, müasir döyüş növləri ilə sintez olunmuş bir turan markasıdır. Yəni, qədimdə olan döyüşlər ki var, elə bil həmən o döyüşləri indiki döyüş növləri ilə sintez edib bir dənə federasiya yaradıblar. Həmən o federasiyanın da adı Alpaqut duran döyüş sənətidir. Federasiyanın qurucusu Qutsan Vasif Namazovdur. 2014-cü ildə bu federasiya yaranıb və qısa müddətdə yaranmağına baxmayaraq dünyanın bütün ölkələrində demək olar ki filialları var və bu turan döyüş sənəti 2014-cü ildən bəri artıq 2 dəfə dünya çempionatı keçirilir və 1 dəfə dünya kuboku yarışı olubdur. Mən gənclərimizə də tövsiyə edirəm ki bu idman növlərindən məşğul olsunlar, çünki burada olan sənətlər hamısı rəsmidir. Gözəl məlumatın üçün çox sağ ol, həqiqətən yəqin ki izləyicilərin xoşuna gələr.